Bu günləri Bəxtiyar Ərsayın Zakir Həsənovun müşaviri təyin olunmasından bağlı Rusiyadan reaksiya var. Beləliklə, Rusiya Xarici Naziri, daha doğrusu Xarici Nazirliyi, Türkiyəli General-Polkovnik Bəxtiyar Ərsayın Azərbaycan Müdafiə Nazirinin müşaviri təyin olunmasına münasibət bildirib. Belə ki, APA xəbər verir, Rusiya Xarici Nazirinin rəsmi nümayəndəsi Maria Zakharova bugün keçirdiği briefingdə erməni jurnalistin NATO üzvü olan ölkənin generalının Azərbaycan Müdafiə Nazirliyi başçısının müşaviri təyin olunmasına Rusiya necə münasibət bildirir? Postsovet ölkələrin NATO ilə əməkdaşlığına Rusiya mənfi yanaşdığı halda Azərbaycanın Türkiyə ilə əməkdaşlığına niyə göz yumur sualına cavab verərək bildirir ki, tək Azərbaycanda deyil, Ermənistanda da xarici müşavirlər var. Sitat: Mən sizinlə razılaşmıram. Zaharovan cavabıdır. Xarici ölkələrin vətəndaşı olan müşavirləri təkcə Azərbaycanda deyil, digər qonşu ölkələrdə də, Azərbaycanla Rusiya ilə qonşu olan ölkələrdə də görürəm. Ermənistanda da belə insanlar var. Ona görə də mən sizin məzəmmətinizi qəbul etmirəm. Hər bir ölkənin tərəfdarları ilə hərbi və hərbi texniki əməkdaşlığı inkişaf etdirməkdə maraqlı suveren hüququ var. Bununla belə, əlbəttə ki, biz bu əməkdaşlığın üçüncü ölkələrə istiqamətlənməməli olduğunu və Cənubi Qafqazdakı qüvvələr balansını pozmamalı olduğunu hesab edirik. Bu tezisi isə müntəzəm olaraq regiondakı tərəfdaşlarımıza çatdırırıq, deyə Rusiya Xarici Nazirinin sözçüsü qeyd edib. Demək, Maria Zakharova deyibdir. Əziz tamaşaçılar, əgər bu gün vaxtımız olsa, Bəxtiyar Paşa ilə bağlı bir incələmə aparacağıq. Yəni onun Azərbaycan da bu vəzifəyə təyinatı, Azərbaycanda hansı yeniliklərə gətirib çıxara bilər, Azərbaycanda hansı ordumuz üstünlüklərə nail ola bilər. Və bununla bağlı bu günləri vaxtımız olsa, bu barədə mütləq biz danışacağıq.